Salam əziz izləyicilər, bu gün yol hərəkəti haqqında qanunda, eləcə də inzibati xətalar məcəlləsində baş verəcək daha bir yenilik barədə sürücüləri məlumatlandırmaq istəyirəm. Söhbət inzibati xətalar məcəlləsinin 127.1-ci maddəsinə ediləcək dəyişikliklərdən gedir. Bu dəyişikliklər yük avtomobilləri ilə bağlıdır. Avtomobilin qabaritindən artıq yük daşıyan və yaxud da yük götürmə qabiliyyətindən daha artıq yük vuran sürücülər məsuliyyət daşıyacaq. Burada həm də sürücülərlə yanaşı fiziki və hüquqi şəxslərin də məsuliyyəti var, eləcə də vəzifəli şəxslər məsuliyyətə cəlb olunur. Maddəyə edilən dəyişikliklərin birində sürücü hüququna məhrum etmə məsələsi var idi. Onu qanundan çıxardırlar, yəni bu bir humanistik yanaşmasıdır. Amma cərimə sanksiyaları sərtləşdirilir, eləcə də digər burada məqamlar var, indi mən onları qeyd edəcəm. Çünki son vaxtlar bizə də müraciətlər daxil olur yük avtomobili sürücüləri tərəfindən ki, artıq avtomobil idarə edə bilmirik, artıq yük vuran kimi bizi tuturlar, bəli tuturlar. Çünki yük ağır olduqda nəqliyyat vasitələrinin qəza riski yüksək olur, sürücü yorulur, yuxuluyur, avtomobilin yəni bir yükü dartmaq, daşımaq gücü var. Artıq yüklənəndə təbii ki, avtomobil bir növ, belə deyək də, bir can çəkir. Can verə-verə hərəkət edir və nəticədə sürücü də onu idarə edə bilmir, yorulur, əldən düşür, gedir qəza törədir, ağır yük yol təsərrüfatına ziyan vurur, yolu dağıdır. Ona görə yol polisi də artıq konkret qərar qəbul edib, heç kəsə güzəş yoxdur. Daşların sahinə qədər hətta bilirlər. İndi burada qanunvericilikdə olacaq dəyişikləri mən diqqətinizə çatdıracam. Artıq yükün qabariti artıq olduqda, yəni hündürlüyü hətta 20 santimetrdən yuxarı olduqda, 20 və daha artıq olduqda artıq cərimə yazılır. 200 manat məbləğində cərimə nəzərdə tutulur. Eyni zamanda 15 santimetr sağa-sola çıxma, arxaya və yaxud da ön tərəfə 20 santimetr çıxma. Bax, bunlar hamısı artıq məsuliyyət yaradır. Yəni, biri var yükün çəkisinə görə cərimə. Bunun sanksiyası 600 manatdır. Amma yükün nəqliyyat vasitəsinin belə deyək də, qabaritindən kənara və yaxud da hündürlüyü artıq başqa bir məsuliyyət yaradır. Bu 200 manatdır. Nəzərə almaq lazımdır ki, burada həm də qeyd olunan xətaların xüsusi texniki vasitələr tərəfindən qeydə alınmasından söhbət gedir. Yəni kameralar, elektron tərəzilər bunları artıq qeydə alacaq. Yəni normadan çox yüklənən avtomobillərin kameralar vasitəsilə cərimələnməsindən söhbət gedir. İcraatın aparılması qaydası artıq İnzibati Xətalar Məcəlləsinin 127-1-ci maddəsində öz əksini tapır. Burada konkret yazılıb, layihə ilə iri qabaritli və ağır şəkilli nəqliyyat vasitələrinin icazə verilən qabarit, çəki və yüklə birlikdə oxa düşən kütlə parametrlərinə dair tələblərin pozulmasına görə inzibati məsuliyyəti nəzərdə tutan maddədə pozuntunun nədən ibarət olması artıq dəqiq müəyyən olunur. Həmin nəqliyyat vasitəsinin ümumi istifadədə olan avtomobil yollarında idarə edilməsinə görə inzibati xətalarla bağlı icraatın müvafiq informasiya sistemləri vasitəsilə aparılması və elektron sənəd şəklində inzibati tənbih vermə haqqında elektron qərarın çıxarılması təklif olunur. Yəni, artıq yüklə bağlı qabaritdən kənardırsa, eləcə də ağırdırsa, elektron tərəzilər bunları qeydə alacaq. Yəni, biləsiniz, artıq elektron tərəzilər bəzi yollarda var, xüsusən cənub istiqamətində, Ələt-Astara yolunda, yəni Bakı-Qazax yolunda, eləcə də Bakı-Quba-Rusiya sərhədi yolunda quraşdırılıb, yəni bu yolda elektron tərəzi var. Və xüsusi texniki vasitələrlə də elektron qərarlar qəbul olunur. Məcəllədə bu məsələ artıq öz əksini tapıb. Yəni, burada bilirsiniz nədən söhbət gedir. En üzrə 0,15 metr və daha artıq. Uzunluq 0,20 metr və daha artıq. Hündürlük isə yenə də 0,20 metr və daha artıq olduqda ümumi istifadədə olan avtomobil yollarında idarə etməyə görə fiziki şəxslər, dediyim kimi, 200 manat məbləğində cərimə olunacaqlar. İri qabaritli və ağır çəkili nəqliyyat vasitələrinin icazə verilən çəki və yüklə birlikdə oxa düşən kütlə parametrlərinin aşmaqla, yəni icazə verilən ümumi kütlə və ya oxa düşən yükün kütləsi üzrə 5% və daha artıq olduqda, yəni söhbət ondan gedir, yəni icazə verilənlən 5% və daha artıq olduqda, ümumi istifadədə olan avtomobil yollarında idarə edildikdə bu nəqliyyat vasitəsi fiziki şəxslər 600 manat məbləğində cərimə edilir.
Layihəyə əsasən, həmin xətanın il ərzində inzibati tənbih almış şəxs tərəfindən təkrar törədilməsinə görə fiziki şəxslər artıq 1200 manat məbləğində cərimə olunacaqlar. Digər dəyişiklik isə iri qabaritli və ya ağır çəkili nəqliyyat vasitələrinin icazə verilən qabarit, çəki və yüklə birlikdə oxa düşən kütlə parametrlərini aşmaqla yüklənməsinə görə vəzifəli şəxslər 1500 manat məbləğində, hüquqi şəxslər 4000 manat məbləğində cərimə olunacaqlar. Hazırki qanuna görə həmin xətanın il ərzində inzibati tənbih almış şəxs tərəfindən təkrar törədilməsinə görə vəzifəli şəxslər 2000 manatdan 2500 manata dək məbləğdə, hüquqi şəxslər 6000 manatdan 8000 manata dək məbləğdə cərimə edilir. Layihə ilə həmin xətanın il ərzində inzibati tənbih almış şəxs tərəfindən təkrar törədilməsinə görə vəzifəli şəxslər 2500 manat məbləğində, hüquqi şəxslər 7000 manat məbləğində cərimələnəcəklər. Burada hüquqi şəxslərə biraz güzəş var. 8000-dən 7000-ə düşür cərimə və sürücülük hüququnun məhdudlaşdırılması məsələsi də qanundan çıxarılır. Bu da ola bilsin qanunun humanistliyindən irəli gəlir və nəzərə almaq lazımdır ki, bu avtomobil yollarının qorunmasına xidmət edən bir layihədir. Hər bir yükdaşıma şirkəti və yaxud da sürücüsü, yəni bu işlə məşğul olan sürücü başa düşməlidir ki, artıq yüklərin daşınması yol təsərrüfatına nə qədər ziyan vurur. Mənim yadıma gəlir, təxminən 2 ilə yaxındır bu qərar verilib ki, yəni heç bir yükdaşıma ilə məşğul olan şəxsə güzəşt olmasın və bir müddət sonra sürücülər özləri artıq razılıqla bildirirdilər ki, normal yükdaşıma ilə məşğul olduqdan sonra nə qədər özlərinə rahatçılıq yaradıblar. Yəni, avtomobil normada yüklənirsə, sürücü onu rahat şəkildə idarə edə bilir. Sürücü yorulmur. Belə deyək də, yəni, enişdə, yoxuşda əziyyət çəkmir. Çünki normal yük yüklənibdir. Mişardaşları, yəni bu kubik dediyimiz o mişardaşlarını daşıyan avtomobilləri yollarda görürdünüz. Üstü açıq vəziyyətdə, təhlükəli vəziyyətdə, artıq yüklənmə, 7-8 daş vururdular üst-üstə. İndi baxın, 6 daşdan yuxarı yox idi bir müddət keçib. İndi bu yaxınlarda mən fikir verirəm ki, artıq 5 daşdan yuxarı heç bir kamaz kubik, yəni bu mişar daşını daşıya bilmir. Yəni bu sürücü deyir ki, mənim avtomobilim icazə verir. Mən bunu sürə bilərəm. İndi bəzi sürücülər də müraciət edirlər ki, bizim avtomobilimiz o vaxt ölkəyə gətiriləndə 40 tona qədər icazə var idi. İndi polis tələb edir ki, yox, bu 20 ton olmalıdır. Ola bilsin, bir 5 il, 10 il bundan əvvəl kimsə aparıb hansısa yolla avtomobilin texniki pasportuna yük götürmə qabiliyyətini artıq yazdırıb. Amma siz sürücü olaraq başa düşürsünüz ki, bu avtomobilin təyinatı 25 tondan yuxarı deyil. Ona görə, yəni, polis də artıq onu başa düşür. Ola bilsin, o vaxt kimsə səhv edib, hansısa bir maraq qarşılığında onu yazıb. Amma siz sürücü olaraq başa düşürsünüz, bilirsiniz ki, qanunda budur. Ona görə bu səhvi eləməyin. Ya aparın o tex pasportu, dəyişin yenidən, normal vəziyyətə gətirin, ya da normal qaydada yükü vurun. Bildiyiniz avtomobilin texniki pasportuna baxanda bilirsiniz ki, bu avtomobil istehsalçı zavod tərəfindən hansı yükə qədər dözəcəyi müəyyənləşdirilmiş avtomobildir. Yəni, buna 15 ton artıq yük vurmağın anlamı yoxdur. Mən baxıram yollarda artıq stasionar postlarda nə qədər yüklər boşaldırır yollara, daş, qum, çınqıl. Ona görə gəlin, hüquqi və fiziki şəxslər, eləcə də vəzifəli şəxslər bu qanunun tələblərinə birlikdə əməl edək, yollarımızı qoruyaq, sürücülərimizi qoruyaq və onların digər sürücülər üçün, digər hərəkət iştirakçıları üçün təhlükə yaratmasının qarşısını alaq. Avtomobil dünyasının qabaqcıl texnologiya sistemi ilə təchiz edilmiş və müasir standartlara cavab verən brendi. Sürətin, komfortun, müasirliyin, eleqantlığın və təkmilliyin vəhdəti. Bu, sizin hər səyahətinizdə özünüzü daha da xüsusi hiss etməyiniz üçündür. Hər səfəriniz yeni bir başlanğıc, yeni bir təcrübə və yeni bir dünyaya açılan pəncərə kimidir. Jetur, gələcəyə toxunmağı sevənlər üçün.